Azərbaycanda ətin qiyməti kəskin artıb. Hazırda paytaxt bazarlarında dana ətinin 1 kiloqramı 15-16, quzu ətinin kilosu isə 19-20 manata satılır. Azxəbər xəbər verir ki, Yeni Sabah Azın bugün Bakı bazarlarında monitoring aparan əməkdaşı qiymət artımının səbəbləri ilə maraqlanıb. Satıcılar ətin bahalaşmasının bu məhsula tələbatın artması ilə əlaqələndiriblər. Onların sözlərinə görə yeni il ilə əlaqədar olaraq ət satışı kəskin artıb. Nəticədə təkcə kəsilmiş deyil, hətta diri heyvanlar da bazara çıxarılaraq satılıb. Satıcılar deyiblər ki, ətin bahalaşmasının digər səbəbi isə son 3 gündə rayondan Bakıya xırda buynuzlu və iri buynuzlu heyvanların gətirilməməsidir. Bu bazarlarda ət çatışmazlığı yaradıb. Satıcılar bu halın müvəqqəti xarakter daşıdığını bildiriblər. Onlar qeyd ediblər ki, bayramdan sonra rayonlardan Bakıya diri heyvanların gətirilməsi qaydaya düşəndən sonra ətin qiyməti yenidən ucuzlaşacaq.